Çıkın. Getdiyiz yerimizə Laçın rayonu Ablaş kəndə. İndi qayıdıb gəldik. Taxta körpüyə gəlmişik. Yaylaqlarımız Ablaş kəndi öz doğma kəndimizdir. Yaylaq yerlərimiz köflü göl, yeddi böyle əyri qar, div yurt. Yaylaqla yerlərimiz olub. Getdim çox an, çox həsrətlər duyurdu. Getdim göz yaşlarım töküldü. Dedim Allah sənin bu günün şükür. Çox belə həyəcanlı, çox həyəcan keçirdi. Çox çox şadam ki, bugünkü gündə torpaqlarımız alınıb. Biz köçərçiliklə məşğul oluruq. İndiyə qədər demək olar ki, yay ayları biz yaylaqlara, Daşkəsən yaylaqlarına gedirdi. Amma artıq 3 ildir ki, biz öz doğma rayonumuza Laçına gedirik. Divandarlıq belədir ki, burada demək yay aylarında xəstəliklər əmələ gəlir. O böyük problemlərə səbəb olur. Amma artıq yaylaqlarımıza gedəndən sonra orada yaxşı nəticələr verir. O oranın təbiəti çox böyük əhəmiyyəti bu heyvandarlıq üçün də var ki, məsələn, bunun südüdür, məhsuludur, ətidir. Burada böyük nəticələr verir, yaxşı nəticələr verir. Güldən, çiçəkdən demək olar ki, heyvanlarımız lazım olan qədər istifadə eləyir. Bala vermə qabiliyyəti yaxşılaşır, məhsuldarlıq yaxşılaşır. Bu illəri 2023-cü ildə Ümumilikdə Laçın rayonuna 95 qoyun təsərrüfatı, 97 arı təsərrüfatı getmişdi. Ümumilikdə 428 fermer Respublikadan Laçın rayonuna köç etmişdir. Onlardan 33.673 xırdabuynuzlu, 3.136 irbuynuzlu heyvanlar Laçın rayonuna köç etmişdir. Həmin dövr ərzində may ayından köç başlamış, sentyabrın axırı, oktyabrın 25-də son gündür. Biz də vətəndaşları, fermerləri hamısına çağırıb demişik ki, xəbərdarlıq eləmişik ki, yəni oktyabrın axırı 25-i son gündür. Hamısı qayıdıb köç edib gəlsinlər.